uşaqlar, bugün 2-ci sinifdən riyaziyyat dərsinə baxırıq. Səhifə 107-ni birlikdə işləyəcəyik 2-ci sinif riyaziyyatdan. Və mövzumuza keçid etmədən öncə uşaqlar hazırlıqlarımız haqqında qısa məlumat verək. Fərdi və qrup şəklində hazırlıqlarımız mövcuddur. Əlaqə nömrəmiz 055-367-5595. Instagram hesabımız ibtidai altdan 2 xət, sinif altdan 2 xət, hazırlıq altdan 2 xət. Instagram hesabımızda izləməyi unutmayın. Uşaqlar, mövzumuz vurma və bölmə əməli üzrə davam edir. Birinci misalımızın şərtində deyir ki, boş xanadakı ədəd verilmiş ədəddən 4 dəfə azdır. Yəni, altında yazılan deməli ədəd yuxarıdakı ədəddən 4 dəfə azdır. Bu şərtə görə boş xanada ədədləri müəyyən edin. Uşaqlar, nümunə verib bizə 24 bölünsün 4, bəli, 24 bölünsün 4 eləyir 6. Biz də hamısını 4-ə böləcəyik. 12-ni 4-ə böləndə 3, 16-ını 4-ə 4. 40-ı 4-də 10, 28-i 4-də 7, 36-ını 4-də 9, 32-ni 4-də 8, 20-ni 4-də 5 və 8-i 4-də böləndə 2. İndi vurma ilə gəlin tərsinəsini yoxlayaq. 6-dənə 4-ün 24, 3-dənə 4-ün 12, 4-dənə 4-ün 16, 4-dənə 10-un 40. 4 dənə 7-in 28, 4 dənə 9-un 36, 4 dənə 8-in 32, 4 dənə 5-in 20, 4 dənə 2-in 8 şəklində olacaqdır. Bölmə məlum vurma ilə də yoxlanmış olduq. Misal 2-yə baxırıq uşaqlar. Deyir şəkillərin hansı rəqəmlərin yerində durduğunu müəyyən edin və əməlləri yerinə yetirin. Günəş uşaqlar, günəşin qarşısında yazıbdır ki, günəş 1-ə bərabərdir. Ulduzun qarşısında sualdır, buludun qarşısında sualdır və ayın qarşısında sualdır. İndi biz uşaqlar bunu yavaş-yavaş özümüz tapacaq. Deməli, birincidə şəkildə verir ki, günəş üstə gəlsin, günəş bərabərdir, ulduz eləyir. Günəşin qiyməti nədir uşaqlar? 1. Yəni, 1 üstə gəlsin, 1 bərabər, 1 üstə 1 neçə eləyir? 2. 2 nəyin qiyməti olacaq ulduzun? Deməli, ulduz da 2-yə bərabər imiş. İndi günəş ilə ulduz bölünsün 3. Günəş 1-dir, ulduz 2-dir. Yəni 12 bölünsün 3 bərabərdir. 12-ni 3-ə bölün nə eləyəcək? 4. Aldıq nəyi? Buludun cavabı. 4. Sonra günəş və bulud. Yəni 14. Aha, 14. 14 deməli bölünsün 7. Bərabərdir 2. Ulduzun cavabı bəli 2. Sonra günəş, yəni 1 vurulsun 8 bərabərdir. Bir dənə 8-i eləyəcək 8. Aldıq ayın cavabı da 8. Növbəti misala keçirik. Deməli, ulduz vurulsun, ulduz bulud alır. Ulduzun qiyməti nədir? 2. 2 vurulsun, 2 bərabərdir. 4 alır. Bəli, bulud 4-ə bərabərdir. Bu həm də yoxlama kimi olur uşaqlar. Deməli, ulduz vurulsun, ulduz nədir? 2. 2 vurulsun, bulud. Bulud neçədir? 4. Bərabərdir 8, ay alır. Bəli, ay 8-dir. Sonra günəşlə ay. Günəş 1, bulud ay. Yəni 18 bölünsün 9, bərabərdir 2. Bəli, ulduz həqiqətən də 2-dir. Sonra bulud. Buludun qiyməti nədir? 4. 4 üstə gəlinsin ay. Ay nədir? 8. Bərabər neçə eləyir? 12. Bəli, bu da eləyəcək günəşlə, deməli, ulduzun qiyməti. Uşaqlar, ikinci misalımız əməl başlı maraqlı idi, fərqli idi. Biz də bunu yerinə qoya-qoya yazdıq və bu şəkildə həll etdik. İkinci misalımızdan da uşaqlar bu qədər. Uşaqlar, baxırıq misal 3-ə. Vuruqlardan birinin dəyişməsini, hazinin dəyişməsini araşdırın və bir nümunə də siz əlavə edin. Gəlin yazaq uşaqlar. Deməli, burada baxırıq. 2 dənə 2-in 4, 2 dənə 4-ün 8. Neyini uşaqlar? Cavablara baxırıq ki, 2 qatıdır. 4, 4, 2-yə vuranda 8 eləyir. 5 dənə 6-ın 30, 10 dənə 6-ın 60. Baxırıq ki, 60, 30-un 2 qatıdır. 4 dənə 8-in 32, 8 dənə 8-in 64. Baxırıq ki, 64, 32-nin 2 qatıdır. 2 dənə 4-ün
8, 4 dənə 4-dən 16. 16 8-in 2 qatıdır. 2 dənə 7-dən 14. 4 dənə 7-dən deməli eləyəcək 28. Baxırıq ki, uşaqlar 28 14-ün 2 qatıdır. Düzdürmü? İndi uşaqlar, biz elə iki misal yazmalıyıq ki, bir cavab digərinin 2 qatı olsun. Gəlin 6 qoyaq, biz yazaq. 3 vurulsun 5 bərabərdir. 15. 15. Bir də belə yazaq. 5 vurulsun 6 bərabərdir 30. 30, 15-in 2 qatı olur. Bizə dedi ki, bir nümunə siz yazın, biz də bu şəkildə yazıq. Yəni, bütün cavablarda altındakı misal, üstdəki misal 2 qatı cavabı, yəni 2 qatı rolunu oynayır da biz də bu şəkildə qeyd etdik. Keçir uşaqlar sonuncu, dördüncü misalımıza. Deyir ki, müqayisə işarəsini böyükdür, kiçikdir, bərabər və əvvəlcə mülahizələrini təyin etməyə çalışın, sonra isə əmələri yerinə yetirməklə yoxlayın. 24-ü 8-ə 3, 26-nı 24-ü 6-ya böləndə 4. 3 böyükdür, yoxsa 4, təbii ki, bu tərəf olacaq. Həm də uşaqlar, bunu belə də eləmək olardı ki, eynidir bu, bölünən eynidir. Böyük olan, böyük, əgər bölən hansı böyüksə, kiçik olar. Deməli, 16-nı 2-yə böldük, 8, 8-i 1-ə 8, bir-birinə nə olur? Bərabər. 12-ni 2-yə 6, 12-ni 3-ə eləyir nə? 4. 6 böyük olacaq, 4, bəli, 6. Aha, sonra 40-ı 5-ə 8, 40-ı 10-a 4 olacaq bu tərəfə. Deməli, 40-ı 5-ə 8 elədi, 40-ı 10-a 4 elədi. İndi vurmasını eləyəcəyik, vurma şəklində. 3 dənə 5-in 15, 5 dənə 6-ın 30. Bu tərəfə fikir versəz, bu hissəyə misal buranın 2 qatı, bura daha doğrusu bu tərəf 2 qatı olacaq. 4 dənə 2-in 8, 6 dənə 2-in deməli 12. Bu tərəf olacaq. 3 dənə 4-ün 12, 4 dənə 3-ün 12 bir-birinə bərabər olacaq. 2 dənə 7-ün 14, 7 dənə 2-ün 14. Bu hissədə bir-birinə bərabər olur uşaqlar. Bugünkü dərsimizdən bu qədər, tapşırıqlarımızdan bu qədər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və videomuzu öz sinif yoldaşlarınızla, dostlarınızla paylaşmağı unutmayın. Növbəti dərslərimizdə görüşənə qədər. Hələlik uşaqlar!